Milli Məclisin deputatı Əli Məsimlinin 9 Mart 2020-ci il tarixdə Milli Məclisin müzakirəsinə təqdim edilmiş Nazirlər Kabinetinin 2019-cu ildəki fəaliyyətinə dair hesabatı üzrə qeyd və təkliflərini təqdim edir. 2019-cu ildə özündən əvvəlki bir neçə illə müqayisədə daha çox iş görülüb və daha yaxşı nəticələr əldə olunub. 2019-cu il həm də 10 min dollara qədər kredit borcu olanlara güzəşlərin verilməsi, 4,2 milyon əhalinin əhatə edən sosial paketin həyata keçirilməsi və struktur islahatlarının əvvəlki illərlə müqayisədə daha çox böyük diqqət çəkən kadr islahatları ilə müşahiyyət olunması ilə də yadda qaldı. Koronavirusla mübarizə məqsədi ilə beynəlxalq praktikada tətbiq edilən məhdudiyyətlərin bizdə də tətbiqi təbii surətdə bir sıra yeni iqtisadi və sosial məsələləri gündəmə gətirib. Həmin məsələlərin bir hissəsi hökumətin hazırladığı sosial paketdə öz əksini tapıb. Bununla belə, ailədə bir nəfər işləyirsə, həmin ailənin 190 manatlıq dəstək paketi almayacağı barədə rəsmi açıqlamalar cəmiyyətdə xeyli narazılıq yaradır. Əgər 4 nəfərlik bir ailədə işləyən tək şəxs 250-300 manat alırsa, hər ailə üzvünə 63-75 manat buluşur. Bu, 2020-ci ilin yaşayış minimumdan 2,5-3 dəfə azdır. Açıq qalan bu cür məsələlər ətrafında gedən diskussiyalar göstərir ki, əvvəla, sosial sahəyə aid statistika, uçot hesabat sistemi əsaslı surətdə təkmilləşdirilməlidir. İkincisi, beynəlxalq praktikadan çıxış edərək demək olar ki, bu qəbildən olan problemlərin xeyli hissəsini uşaq pulunun bərpası edilməsi hesabına həll etmək olar. Ona görə də Azərbaycanda ötən ildən başlanan və 4,2 milyon əhalini əhatə edən sosial islahatların davamının çox önəmli və pik nöqtəsi kimi optimal model əsasında aşağı gəlirli ailələr üçün uşaq pulu məsələsinin yaxın zamanlarda mərhələlərlə bərpasını zəruri hesab edirik. Uşaq pulu proqramı işə düşənə qədər isə bir sıra ailələrdə yaranmış hazır ki, gərginlikləri azaltmaqdan ötürü həm beynəlxalq praktikada tətbiq olunan uşaqların yeməyini təmin edək üsulunun bizdə də tətbiqinə başlanılması həm də hökumətin valideynləri işləməyən ailədəki uşaqlara 3 aylıq müavinət verməsini zəruri hesab edirik.